Dikət, dikət. Təcili bir elana qulağ asın. Şəkildə gördüyünüz bu adam mənim dostum idi. Bir gün yanıma gəlib dedi ki, mənə bir 10 min manat borc ver. Mən də dostanlıqdan tapıb düzəltdim, verdim. Pul aldıqdan sonra bu zalımoğlu nə ensə yaxşıdı. Gedib plastik əməliyyat eləttirib, sifətini dəyişib. İndi bu adamı tanıyıb tapa bilmirəm. Bunu kim əməliyyat eliyibsə, onun sifətini hansı formaya salıbsa, xahiş edirəm mənə desin. Allah'an dolsun aldığım 10000-in 5000-in qaytarıb verəcəm həmin adama. Amma bu çapaya oğlun tapaq. Məni yandırıb töküb. <laughs>